Görsən deyilir istirahət. Bizim də istiliyimiz yoxdursa, bizim nə rahatçılığımız ola bilər ki? Nə qazımız var, nə suyumuz var. Allah hamd olsun. Bax, yoldakı bu bərbad vəziyyətdədir. De gör. Tərtərin Şıxarx kəndində yaşayan 200 ailə sosial problemlər içində itib batır desəm, tam yerinə düşər. Qaynar xəttimizə müraciət edən Şıxarxlılar illərdir su problemi ilə üz-üzədir. Əslində kəndə su xətti çəkilib. Lakin su gün ərzində bir dəfə 2-3 saatlıq verilir. Həmin vaxt ərzində kim hansı işini çatdırdı, çatdırdı. Əks halda su gələn arxa bir də gələr deyib, məcburən suyun verilməsi adını gözləyirlər. Bu zamanda suyun təzyiqində problem yaranır. Şikayətçilər deyir ki, qapımızda xeyir şər oldusa, qara günümüzü gözümüzün qarşısına alırıq. Məcburən su maşınlarına pul ödəyib, istifadə edəcəkləri suyu satın alırlar ki, bu da onlara baha başa gəlir. Əsas bizə problem su problemidir. Yayla 3 saat su verirlər. Yaşaya bilmirik, uşaq var, qoca var. Qadın var. Allah hamd olsun elə olur ki, yas yerimiz düşüb. Cibimizin pulu ilə gətirib çən qoyub bura doldurmuşuq. Bizdən 30 kilometr Tağış su qovşan kəndində qaz, işıq, su hər bir şey problem yoxdur, amma biz burada kənd rayonla buranın arası 3 kilometrdir. Biz qaz üzünə həsrət qalmışıq. Müsahiblərin dediklərindən məlum olur ki, kəndlilərin digər tərəfdən mavi yanacaq yolu gözləməkdən gözünün kökü saralıb. Üstəlik qaz həsrəti kənd salınandan bəri mövcuddur. Gün ərzində ən azı 2-3 saatlıq da olsa ürəyinə su səpib sərinləyən kəndlilər isinmək üçün odun yandırmalı olurlar. Bu isə onları həddən artıq çox xərcə salır. Deyirlər, oduna möhtac qalmağımız tək bizə yox, elə ana təbiətə də baha başa gəlir. Bu zaman sağlam ağacları qorumaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları işə qarışır ki, bu da Şıxarxlıların birbaşa məsuliyyətə cəlb olunmasına gətirib çıxarır. Qışın oğlan çağında istilik tapmaq üçün son çarə başdan ayağa təhlükə mənbəyi olan qaz balonlarına qalır. İmkanımız yoxdur gedək odun alaq. Odun da bahadır. Biz çırpı yığıb yandırırıq. Topu qaz doldururuq. Onu da iş gətiririk 3 gün, 4 gün çəkmir. Qutarır 2 gündən bir taksi ilə apar doldur gətir. Problem arxında boğulan Şıxarxın problemləri bununla bitmir. Kənddə heç yol infrastrukturu da yoxdur. Odur ki, ürəyi dolu sakinlərlə söhbətimizi yekunlaşdıran kimi yollandıq Şıxarx kənd icra nümayəndəliyinə. İcra nümayəndəsi İlqar Səfərov bildirdi ki, sadalanan problemlərdən xəbərdardılar və onların aradan qaldırılması üçün lazımi müraciətlər olunub. Vəsaitimiz yoxdur ki, o yolu az yol deyil. Müəyyən yolları düzəltmişik. Bəli, düzəltmişəm. Palçıq idi, düzəltdirilib. Texnika veriblər, yoldarısının texnikaları veriblər, işlətmişik. Hamı da bilir, o yoldan getmək mümkün deyildi. Deyirlər ki, bu yol çəkilsin, nə olsun, bu tezlikdə məsələn, biz onu eləyə bilmirik. Yəqin ki, bu yaxın illərdə o da bərpa olacaqdır. Kəndin su probleminə isə Tərtər su meliorasiya sistemlərinin baş mühəndisi Namiq Məmmədov aydınlıq gətirdi. O bildirdi ki, hazırda suyun intervallarla verilməsi qış mövsümünə keçidlə əlaqədardır. Kənd sakinləri subarsan quyusu vasitəsilə içməli su ilə təmin edilir. Bu bulaqlar həmən deməli subarsan quyusundan qidalandığı üçün su fasilələrlə nəql edilir. Yay aylarında minimum 8 saat rejimində həmən əhaliyə içməli su nəql edilir. İndi hal-hazırda qış rejimində olduğu üçün 6 saat İçməli su kənd əhalisinə verilir. Gələcəkdə deməli, həmin kəndin içməli su təsisatının yaxşılaşdırılması üçün xəttlərin çəkilməsi və əhalinin fərdi qaydada içməli su ilə təmin edilməsi tədbirlər planında bəli nəzərdə tutulmuşdur. O ki qaldı odun tüstüsündə boğulub istisnə bilmədikləri qaz probleminə, bu barədə Azəriqaz İstehsalat Birliyinin mətbuat katibi Eldəniz Vəliyevdən xəbər aldıq. Bildirildi ki, sözü gedən yaşayış massivinin qazlaşması cari ildə nəzərdə tutulmuyub. Bilirsiniz ki, Azərqaz İstehsalat Birliyinin daxili imkanları hesabına reallaşan qazlaşma prosesi mərhələli şəkildə həyata keçirilir və növbəti mərhələlərdə bu yaşayış massivinin də qazlaşmasına baxıla bilər. Və məlumat üçün deyim ki, ümumilikdə Tərtər rayonunun qazlaşma səviyyəsi 99.8% təşkil edir. Necə deyərlər, qonşuda bişər, bizə də düşər. Əziz Şıxarxlılar, bu il olmasa da bəlkə gələn il siz də əksər Tərtər sakinləri kimi mavi yanacağa qovuşdunuz.